Salam, hoş gördük değerli izleyicilerim. Bugünkü pasiyentimiz önceden bizde olmuş bir pasiyentti. Problemler neden ibaret olub? L3-L4 fəqərəsində olan diz yırtıq səbəbindən L-disk operasyonu icra etmişik. Buna bağlı olan şikayətlər aradan qalxıb. İkincili olaraq həm də belində olan ağrılar, hansı ki müayinələrin nəticəsi bizə bəlli etdi ki, səbəb olaraq bel ağrılarına keçirmiş cərrahi əməliyyatdan sonraki qalan ağrılardır. Nədən keçirmiş cərrahi əməliyyatdan sonraki ağrılar deyirik biz bunu? İmplant taxılması doğrudur. Bu əməliyyatda göstəriş olan xəstələrimiz həddən artıq çoxdur, sayısı hesabsız. İmplantın özəlliyi nədən ibarətdir? Xəstələrdə kanal darlığı ola bilər, spinal kanalda darlığı olar, ciddi listez olar, fəqərə sürüşmələr olar. Belə durumlarda sözsüz ki, cərrahi müdaxilə ehtiyacı olur və implantlar qoyulur. Gördüyünüz kimi, xəstə iki sağdan, iki soldan. Amma implant xəstəliyindən sonra nə baş verir? İki fəqərəni bir-birinə implantlar bəlkədir, fiksasiya edir, bunların hərəkətini məhdudlaşdırır tamamilə. Amma sözsüz ki, biz belimizi hərəkət elətdirməyin, onurğa işləməlidir, sağ-sol hərəkətlər icra olunmalıdır. Olunmadığı təqdirdə, hansı ki implantlar onu məhdudlaşdırır, bu oynaqlarda artıq başlayır artroz, degeneratif dəyişikliyi daha da artmağa və ilkin olaraq səbəb göstərilir bel ağrılarının, səbəbi olaraq göstərilir. Belə durumlarda biz xəstəyə bir mənalı fasiyet oynaqları, medial dan sinirinin radiofrekansını tövsiyə edirik. Sözsüz ki, bunu test etmədən icra etmirik. İlk növbədə test icra olunur, xəstənin ağrılarının azalmanı görürük və ikinci olaraq sonra prosedur alırıq. Görürsünüz ki, implantlar yerində, iğnelerden bir-bir lazım olan hissələrə iğnəni yönəldirik. Üst fəqəl ağrılar tam yuxarıdan aşağı doğru gəldiyi üçün biz iğnələrə bir-bir, bu bizim fasiyet oynaqlardır, bir sağdan, bir soldan, bir sağdan, bir soldan. İğnəni birbaşa köpəyin gözünə doğru yönləndiririk. Bel cərrahisindən sonra qalan ağrılarda seçim blokad olaraq fasiyet oynaqlarının ağrısını daşıyan medial dan sinirinin radiofrekansla ağrı keçicinin susturulması. Yəni bunu icra etdik inşallah. Düşünün ki, bundan sonra xəstəmiz uzun aylar, bəlkə də illər ağrısız həyatını davam edəcək. Sözsüz bu prosedurlar təkrarlanma ehtimalı olan prosedurlardır. Bu mütləq deyil müddət olaraq. Ola bilər ki, 6 aydan biri olsun, ola bilər 1 ildən biri, ola bilər ki, 2 ildən, 3 ildən biri olsun. Bu xəstəyə və problemə görə dəyişir. Təşəkkür edirəm diqqətinizə görə.